Region xəbərlərinə baxırsa, Sumqayıtda ilk məktəb binası 73 il əvvəl inşa edilib. Tikinti artıq istismar müddətini başa vurduğundan dövlət başçısının sərəncamı ilə yeni məktəb binası tikilir. İsmət Qayıbov adına bir nömrəli tam orta məktəbi üçün binanın inşasına yanvar ayından başlanılıb. Artıq tikinti quraşdırma işlərinin 40%-dən artığı görülüb. Yeni bina 4 mərtəbəli 4 korpuslu olacaq. Hal-hazırda durduğumuz bu korpus C korpusudur. C korpusunun 3 mərtəbəsi tikilib, yekunlaşmışdır. İndi hörgü silav işləri gedir. 4-cü mərtəbəndə isə dəmir işləri tamamlanmışdır, qəlb işləri davam edir. A korpusunda da eyni ilə 2-ci mərtəbənin tikintisi davam edir. Arxitektura baxımından göz oxşayacaq. Yeni məktəb binası böyüklüyünə görə də əvvəlkindən fərqli olacaq. Belə ki, indiyə də fəaliyyət göstərən məktəb binası 640 şagird yerliyi idi. Bu səbəbdən də dərslər 3 növbədə keçirilib. Yeni binada isə eyni vaxtda 1800 şagird təhsil ala biləcək. Nəticədə mövcud şagird sıxlığı problemi tam aradan qalxmış olacaq. Burada idman zalı iki ədəddir. Yəni bunun biri ibtidai siniflər üçün nəzərdə tutulub, biri böyük siniflər üçün nəzərdə tutulub. Ak zalımız 840 şagird yerlikdir. Yemək zalı tam fərqli bir ölçüdədir. Kimya, fizika, biologiya laboratoriyaları hər fənn üzrə 5 laboratoriya nəzərdə tutulmuşdur. Ümumilikdə isə təhsil kompleksində 92 sinif otağı fəaliyyət göstərəcək. Siniflər yaş qrupuna görə bölünəcək. İbtidai və yuxarı siniflər üçün otaqlar bir-birindən fərqli olacaq. Sumqayıt şəhərinin ilk təhsil müəssisəsinin yeni binası bu tədris ilində istifadəyə veriləcək. Samir Səfərov, Rövşən Ağalarov, Mümtaz Xəlilzadə, Xəbərlər.